Qarabağın bəlası var, həvayi kər bəlası var, şəhadətin səfası var, şəhidlərə salam ola, şəhidlərə salam ola. Yanır vətən işıqları, gəlir vəfa soraqları, Əbərfəzin qonaqları, şəhidlərə salam ola. Denən o qanlar eşkinə, şəhid olanlar eşkinə, o qəhrəmanlar eşkinə, şəhidlərə salam ola. Yaralı çöldə qaldılar, Hüseyni yada saldılar, bizə şərafət aldılar, şəhidlərə salam ola.